Gəncədə qonşular arasında kütləvi dava baş verib. İnsident zamanı bir nəfər ölüb və bir nəfərin vəziyyəti ağırdır. Hadisə Gəncənin Səməd Vurğun küçəsində baş verib. İnsident zamanı 27 yaşlı Orxan Nağıyev Vaz 2107 markalı avtomobillə 65 yaşlı Səlinaz Bağrovanı və 70 yaşlı Alim Məmmədovu vurub. Nəticədə Alim Məmmədov xəstəxanada keçinib. İlkin məlumata görə Orxan Nağıyev qonşusu Vaqif Tağıyevin həyat yoldaşı Rəsmi Əfəndiyevanı vurmaq istəyib. Lakin yaralanan və sonradan həyatını... Sizə də qadir, medallarını istəyirsən göstərib, cəhsiz döyüşçüdür, müharibədə olmuşdur, kontuziyalı adamdır. Mən nə var, mən neyim, mən belə gen adam yolladım, bax öyle kişinin arvadını yolladım ki, gen ona deyə mənim uşağımla iş olmasın, valla mənim onunla işim yoxdur, pulu da verir, özüm de anamı saldıracağım. Artık bundan mən nə tərifim, nə deyim bu ruhana, varis sözüm de yok. Şəxslər təsadüfən avtomobilin altında qalıb. Onu da bildirək ki, xəsarət alan Səlinaz Bağrova hadisəni törədən Orxan Nağıyevin qaynanası, dünyasını dəyişən isə qonşusudur. Qonşular arasında baş verən mübahisənin dəqiq səbəbləri tam bilinməsə də onlar arasında bir aydan artıqdır mübahisə davam etdiyini bildirilir. Faktla bağlı araşdırma aparılır. Babək İsmailov, Azpost Media Gəncə. Thank you.